Ukraynanın paytaxtı Kiyevə ezam olunmuş Report İnformasiya Agentliyinin əməkdaşı Mübariz Aslanov mütəmadi naməlum şəxslər tərəfindən təqiblə və silahlı hədələrlə üzləşib. Bu barədə Reala jurnalistin özü məlumat verib. Mən bura gəlmişəm ayın 19-u, artıq ayın 20-si günü axşamı yaşadığım burada müvəqqəti məskunlaşdığım yerə yaxın Şotar Ustaveli küçəsi 4-də axşam yeməyinə kafedən çıxarkən qəflətən bir maşınla üzləşdim. 61-64 yerli dövlət nömrə nişanlı maşın. 3 nəfər şəklimi çəkirdi, fotomu çəkirdi. İstədim ki, yaxınlaşım, soruşam ki, niyə çəkirsiniz, bu nədir? Özü də fotoaparatla çəkirdilər, professional şəkildə. Mənə silah tuşladılar. Silah tuşladılar və silahı o şəkildə tuşladılar ki, sanki bu dəqiqə atəş açacaqlar. Mən təbii ki, atəşdən qorunmaq üçün daldalandım kafenin qapısında. Sonra yenidən təbii ki, maraq məni bürüdü ki, bunlar getdilər yoxsa qaldılar. Baxmaq istəyəndə məni görən kimi yenə foto şəklimi çəkdilər və sonra uzaqlaşdılar hadisə yerindən. 3 gün sonra yenə eyni yaşadığım yerin yaxınlığında Basen küçəsində. Yenə naməlum şəxs axşam evə gələrkən qarşıma keçdi, telefonla şəklimi sanki ölçümü götürür. Çəkdi, mən onu saxlamaq istədim ki, niyə çəkir? Sən məni qaçdı getdi. Bundan əlavə bütün gün ərzində şəhərdə izləndiyimi hiss edirəm. Hiss edirəm ki, məni hər gün müxtəlif avtomobil olmaq şərti ilə izləyirlər. Bu gün isə lap daha açıq şəkildə bu özüm bir üzə verdi. Səhər saat 10 radələrində 8-də gedərkən qəflətən qarşıda dayanan, hansı ki o məndən əvvəl artıq dayanmışdı, Jeep markalı maşının arxa qapısı açıldı. Kiçik həcmli Amerikan istehsalına oxşuyurdu. Bir avtomatı mənə tuşladı. Tuşladı, barmağı ilə dodağını apararaq sus işarəsi verdi. Avtomatı ilə tuşladı ki, mən artıq dərhal həyəcanlandım. Ki, indi atəş açacaq. Sus işarəsi verdim. Verdiyəndə sonra mən ondan soruşmaq istədim ki, siz kimsiniz? Ümumiyyətlə, nə istəyirsiniz məndən? Qapını örtdü. Mən maşına yaxınlaşmaq istəyəndə arxadan hündür boy, eynəkli bir şəxs qolumdan tutub dartaraq rusca mənə dedi ki, siz axı dedilər susun və məni itələdi kənara. Maşına minib uzaqlaşdılar. Dərhal elə yerli hüquq mühafizə orqanlarına məlumat verdik. Cinayət işi qaldırıldı. 129-cu maddəsi ilə ölümlə hədələmə maddəsi ilə hazırda cinayət işi başlayıb istintaq gedir. Əmən şəxslərinin araşdırılması, axtarışı gedir. Qeyd edək ki, Mübariz Aslanov Ukraynanın Ali Radası deputatları, Nazirlər Kabinetinin bir sıra üzvləri, ölkənin ictimai siyasi xadimləri, deputatları və s. Ukrayna və Azərbaycan arasında münasibətlərin inkişafını əks etdirən müsahibələr, yazılar hazırlamaq məqsədi ilə Kiyevə ezam olunub.